sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 10-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Kazım Quliyev təqdim edir. Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ASTV Xəbərdə. Xoş gördük. İlham Əliyev İnkişaf Məqsədimiz Çoxcildliyinin 125-ci kitabı çapdan çıxıb. Nəşirdə dövlət başçısının Birləşmiş Ərəb Əmirliklərinə, İsveçrə Konfederasiyasına, Macaristana səfərlərinə dair materiallar toplanıb. Kitabda həmçinin dövlət başçısının bu səfərlər zamanı Əbu Dabi Dayanıqlılıq Həftəsinin rəsmi açılış mərasimində iştirakına, Dünya İqtisadi Forumunun sədri, o cümlədən bir sıra ölkələrin yüksək vəzifəli nümayəndələri ilə görüşlərinə, Dünya İqtisadi Forumu çərçivəsində Avrasiya Orta Dəhlizi yoldan magistrala mövzusunda keçirilən panel iclasda iştirakına geniş yer verilib. Bu cilddə Prezident İlham Əliyevin yerli televiziya kanallarına, həmçinin Çinin CGTN televiziya kanalına müsahibələri, Cənub Qaz Dəhlizi Məşvərə Şurası çərçivəsində nazirlərin 9-cu və Yaşıl Enerji Məşvərə Şurası çərçivəsində nazirlərin 1-ci iclaslarının açılışı mərasimində iştirakı əksini tapıb. Materiallar bu ilin yanvar-fevral aylarını əhatə edir. Amerika Birləşmiş Ştatları Azərbaycanla Ermənistan arasında sülh danışıqlarına sadiqdir. Bu barədə Amerika Birləşmiş Ştatları Dövlət Departamenti sözçüsünün mavini Vedant Patel keçirdiyi növbəti briefingdə deyib. Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinkenin əvvəllər qeyd etdiyi kimi birbaşa diyaloq bu problemi həll etmək və davamlı sülhə nail olmaq üçün açardı. Biz Ermənistan və Azərbaycan arasında həm iki tərəfli əsasda, həm də tərəfdaşlarla, eləcə də çox tərəfli təşkilatlar çərçivəsində danışıqlara kömək etməyə davam edəcəyi deyə Patel əlavə edib. O, Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Karen Donfridin Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla telefon danışığı apardığını da xatırladıb. Birləşmiş Millətlər Təşkilatının Katibliyi Qərbi Azərbaycan İcmasının Qayıdış Konsepsiyasını Təhlükəsizlik Şurasının, Baş Asambleyanın və İqtisadi və Sosial Şuranın rəsmi sənədi kimi yayıb. İcmadan bildirilib ki, Qayıdış Konsepsiyasının BMT-nin əsas orqanlarının sənədləri kimi yayılması, Qərbi Azərbaycanlıların sülh yolu ilə öz doğma torpaqlarına qayıtması yolunda böyük uğurdur. Bu, Ermənistan hökumətinin Qərbi Azərbaycan mövzusunu təhrif etməsi imkanlarını daha da azaldır. Rəsmi İrəvanı bir növ icma ilə danışıqlara başlamağa çağırır və bu mövzuda beynəlxalq prosesin başlanmasını təşviq edir. Bu uğur bizi sülh yolu ilə təhlükəsiz və ləyaqətli şəkildə öz evlərimizə geri qayıtmaq istiqamətində apardığımız fəaliyyəti davam etdirməyə daha da ruhlandırır, deyə Qərbi Azərbaycan icmasından bildirilib. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması tələbi ilə Laçın-Xankəndi yolunun Şuşa ərazisindən keçən hissəsində etiraz aksiyası 107 gündür davam edir. Ekofəallar və QHT nümayəndələrinin keçirdiyi aksiyadan son məlumatları Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Salam Elnur, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyirli olsun Kazım. Sizi tamaşaçılarımızı salamlayırıq 107-ci gündəyik. Tam 107 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Hazırda biz yolun Xankəndi istiqamətində dayanmışıq və gördüyünüz bu mənzərə Laçın istiqamətində də eynidir. Tam 107 gündür yolun hər iki istiqamətində ekofəallar, vətəndaş cəmiyyəti könülləri, QYT mənsubları Azərbaycanın suveren ərazilərində törədilən yaşıl terrorun dayandırılması uğrunda mübarizə aparır. Və bu gün də ötən günlərdən fərqlənmir, çünki elə səhər saatlarında dövlət himnimizi oxumaqla günə başlayan iştirakçılar yenə şüarlar səsləndirib, dünyaya, bəşəriyyətə müraciət edib tələblər irəli sürürlər və təəssüflər olsun ki, 107 günlük mübarizənin nəticəsi olaraq tələblər hələ də ödənməmiş qalır.
Tələblər isə sadədir, Azərbaycanın suveren ərazilərində olan təbii sərvətlərinin qanunsuz talanının dayandırılması və müvafiq qurumların, monitorik qruplarının həmin əraziyə səfərinin təmin edilməsidir. Əlbəttə, ötən günlərdə olduğu kimi bugün də humanitar məqsədlər üçün yol açıq saxlanılır. Aksiya iştirakçıları öz mübarizələrini avtomobillərin hərəkətinə mane olmadan davam etdirirlər. Və bildirim ki, ötən gün ümumilikdə 87 avtomobilin hərəkətini qeyd almışıq. Bugün artıq səhər saatlarında artıq Xankəndindən Laçın istiqamətinə 8 beynəlxalq qızıl xaç komitəsinə məxsus avtomobilin keçidini qeydə aldıq. Onlardan biri yük, 7-si minik avtomobili idi və əlbəttə hər zaman olduğu kimi avtomobillərin içərisində ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşların hərəkətini də gördük. Aksiya isə davam edir. Baxmayaraq ki, humanitar məqsədlər üçün yol açıqdır. Artıq 107 gündür məsələ bu dayandığımız, yəni aksiyanın keçirildiyi Laçın Xankəndi yolunu qanunsuz yüklər üçün bağlıdır. Yəni yol təyinatı üzrə istifadə olunur və daha bir məqama diqqət çəkmək istəyirəm. Xatırlayırsınızsə, mart ayının 5-də məhz separatçı rejimin tör-töküntülərinin törətdiyi bu qanlı insident vardı. Yəni mənim sol istiqamətində dayanmışdıq. Xəlifəli Turşu yolunda baş vermişdi. Bu, yəni Azərbaycanın Qarabağ bölgəsinə silah-sursat daşımaq üçün alternativ yollar axtarılırdı və bunun da qarşısı çox əzimlə, bir qətiyyətlə alındı və artıq bir neçə gün öncə Azərbaycan ordusu həmin yola nəzarəti tam ələ aldı. Bu bir daha sübut edir ki, məhz Laçın-Xankəndi yolunun alternativi yoxdur və mütləq şəkildə Azərbaycanla Ermənistanın şərti sərhədində nəzarət buraxılış məntəqəsi olmalıdır. Çünki ərazilərimizə silahların daşınması və Azərbaycanın təbii sərvətlərinin talanmasına biz imkan verə bilmərik. Elə aksiya iştirakçıları da bunun üçün buradadılar. Və gün yeni başlayır. Qarşıda xəbər saatlarımız var. Çalışacağıq həmin xəbər saatlarında yeni canlı bağlantılar yaradaq və əlavə məlumatları sizinlə və tamaşaçılarımızla bölüşək. Cazım, mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Çox sağ olun Elnur, ətraflı məlumata görə. Hörmətli tamaşaçılar, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukraynaya yenidən kütləvi dron hücumu olub. Ukrayna gecə saatlarında Rusiya qoşunlarının kütləvi dron hücumuna məruz qalıb. Ukraynanın hava hücumundan müdafiə sistemi ölkə ərazisinə buraxılan Şahid 136 tipli 15 ədəd pilotsuz uçuş aparatından 14-ünü zərərsizləşdirib. Təkcə paytaxt Kiyev üzərində 10 dron vurulub. Hücumlar nəticəsində ölən və yaralıların olmadığı bildirilir. Eyni zamanda son 24 saat ərzində Rusiya qoşunları Ukrayna ərazisinə 24 hava və 12 raket zərbəsi endirib. Çoxsaylı reaktiv yaylım atəş sistemlərindən 55 hücum həyata keçirilib. Bu arada Londonun Kiyevə vəd etdiyi 14 ədəd Challenger 2 tankından azı biri artıq Ukraynadadır. Bu barədə Ukraynanın müdafiə naziri Aleksey Reznikov məlumat yayıb. Almanya kansleri Olaf Scholz isə Berlinin Kiyevə vəd etdiyi Leopard 2 tanklarının artıq Ukraynaya çatdığını təsdiqləyib. Spiegel'in məlumatına görə Almanya Ukraynaya 18 Leopard 2 tankı və 40-a yaxın Marder zirehli piyada maşını göndərib. Xəbər Əliyeva, Elnur Orucov, ATV Xəbər. Səudiyyə Ərəbistanında Ümrə ziyarətinə gedən zəvvarları daşıyan avtobus qəza uğrayıb. Yerli medianın məlumatına görə avtobus körpüyə çırpıldıqdan sonra alovlanıb. Hadisə nəticəsində 20 nəfər həlak olub, 29 nəfər isə xəsarət alıb. Fəlakət zonasına çoxlu sayda təcili yardım və yanğın söndürmə briqadası cəlb olunub. Yaralılar yaxınlıqdakı xəstəxanalara yerləşdirilib. İlkin ehtimala görə qəzaya avtobusun əyləc sistemindəki nasazlıq səbəb olub. Ekvadorda şiddətli leysan torpaq sürüşməsinə səbəb olub. Təbii fəlakət Alausi şəhərində azı 16 nəfərin həyatına son qoyub. Bundan başqa, 20-dən çox adam xəsarət alıb, 46 nəfər isə itkin düşüb. Sürüşmə nəticəsində 160-dan çox ev daxılıb, fəlakət zonasına gedən yollar torpaq kütləsinin altında qalıb. Sürüşmənin baş verdiyi əraziyə 8 şəhərdən xilas etmə briqadaları cəlb olunub. Axtarış xilas etmə işlərində polislər də iştirak edir. Evsiz qalan yüzlərlə sakin müvəqqəti sığınacaqlara yerləşdirilib.
Davam edirik. Ölkəmizdə bugündən xüsusi karantin rejiminin bəzi məhdudiyyətləri aradan qaldırılıb. Nazirlər Kabinetinin xüsusi karantin rejimində bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı əlavə tədbirlər barədə qərarına əsasən bugün saat 06:00-dan etibarən hava nəqliyyatı vasitəsilə bütün xarici ölkə vətəndaşlarının və həmin ölkələrdə daimi yaşayan digər ölkə vətəndaşlarının, habelə vətəndaşlığı olmayan şəxslərin Azərbaycana giriş və çıxışına icazə verilib. Həmçinin xarici ölkə vətəndaşları və həmin ölkələrdə daimi yaşayan digər ölkə vətəndaşlarının, habelə vətəndaşlığı olmayan şəxslərin Azərbaycana girişi zamanı COVID-19 pasportu tələbi ləğv edilib. Müəyyən olunan yerlərə daxil olmaq üçün də koronavirusa qarşı tam peyvənd olunma və ya immunitetə malik olmasını təsdiq edən sənəd tələb edilmir. Dövlət İmtahan Mərkəzi aprelin 2-sində keçiriləcək imtahanlarla bağlı şagird və abituriyentlərə müraciət edib. Mərkəzdən bildirilib ki, imtahanı buraxılış vərəqəsində iştirakçıların hansı şəhərdə imtahan verməli olduqları haqqında məlumat qeyd olunub. İmtahanlar bir neçə istiqamətdə təşkil olunacaq. Əvvəlki illərin məzunları üçün qəbul imtahanının birinci mərhələsi, 5-ci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə və 11 illik təhsil bazasında kollecilərə qəbul imtahanı keçiriləcək. Həmçinin mart ayındakı buraxılış imtahanlarında müxtəlif səbəblərdən iştirak edə bilməyən cari ilin 11-ci sinif şagirdləri imtahan verəcəklər. Eksternat qaydasında 11-ci sinif üzrə yekun attestasiyada iştirak etmək istəyən şəxslər buraxılış imtahanlarında müxtəlif səbəblərdən iştirak edə bilməyən əvvəlki illərin 11-ci sinif məzunları da aprelin 2-sində öz biliyini sınayacaq. Həmin gün Dövlət Sərhəd Xidməti Xüsusi Məktəbinin 5-ci sinifinə də qəbul imtahanıdır. Dövlət İmtahan Mərkəzindən bildirilib ki, şagirdlər və ya onların valideynləri imtahana buraxılış vərəqəsini mərkəzin internet saytından əldə edə bilərlər. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Efirimizi isə gün başladı verilişi davam etdirəcək. Sağ olun, salamat qalın.